Bu yaxınlarda Ağ Evin qarşısında keçirilən mitingdə Amerikalılar Ukraynaya dəstək göstərib. Dünya liderlerinin Ukraynada baş verənlərə bağlı hərəkət keçməsi və səslərinin uzatması həqiqətən çox vacibdir. Sadəcə hər kəsin sağ qalmaq üçün nələr keçirdiyini görmək təsir edicidir və demək istəyirəm ki, bu sözün əsl mənasında edə biləcəyim çox az şeydir. Demokratiya təkcə Ukraynada deyil, bütün dünyada kövrəkdir. Mənim üçün bu domino effektidir. Amerikalılar Los Angeles'də daxil olmaqla digər şəhərlərdə də mitinqlər keçirib. Prezident Joe Biden'ın illik hesabat məruzəsi zamanı Ukrayna səfiri demokrat və respublikaçı deputatlar tərəfindən sürəkli alqışlarla qarşılanmışdı. Amerikalılar Biden'ın Rusiyanın işğalına cavabına böyük dəstək verir. Reuters Ipsos sorğusuna görə Amerikalıların 43% Biden'ın Rusiyaya reaksiyasını bəyənir və bu göstərici ötən həftə 34%-dən çox idi. İnanıram ki, o əlindən gələn edir. Kaş ki, daha çox iş görə bilsin. Mən incə tarazlığı və gərginləşən münaqişəyə getməmək istəyini başa düşürəm. Eyni sorğunun nəticələrinə görə 58% başqa bir demokratik ölkəni müdafiə etmək üçün Rusiyaya qarşı tətbiq edilən sanksiyalar nəticəsində qaza görə artan qiymətlərə dəydiyini düşünür. Biz Ukrayna ilə bağlı konkret siyasətlərə dəstəyin təxminən 7-9% artdığını görürük. Bu çox tipik bir şeydir. Biz bunu müharibə və münaqişə zamanı tez-tez görürük. Biz buna bayraq effekti ətrafında miting deyirik. Lakin Donald Trump'ın bəzi tərəfdarlarda daxil olmaqla Amerikalıların heç də hamısı eyni fikirdə deyil. Sabiq prezident böhrandan Biden'a hücum üçün istifadə edib. Ümumilikdə Amerikalılar humanitar və hərbi dəstəyin tərəfdarı olsa da, ABŞ qoşunlarının Ukraynaya göndərilməsinin əleyhinədir. Problem Putin'in ağıllı olmasında deyil, əlbəttə ki, ağıllıdır. Amma əsl problem liderlərimizin ağılsız olmasıdır. So dumb.